Azərbaycanda müşahidə olunan faktiki hava açıqlanıb. Oxuaz xəbər verir ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin direktoru Umar Atağıyeva yanvarın 24-ü gecə saatlarından başlayaraq ölkə ərazisinə soyuq atmosfer cəbhəsinin yaxınlaşması nəticəsində hava şəraitinin dəyişdiyini deyib. Onun sözlərinə görə Qubada 5, Qusar Şahbuzda 4, Altıağacda 3, Xaltanda 2, Xınalıq Naxçıvan Ordubad Culfa Gedəbəyliyirik Ağdərə Qırızda 1 mm qar yağıb. Umar Atağıyeva qeyd edib ki, Nabran Şabranda 2, Bakıda və Abşeron yarımadasında, Məştağıda 2 mm, Zabrat Binəpirallahıda 1 mm yağış qeydə alınıb. Qar örtüyünün hündürlüyü Ağdərədə 22, Lerikdə Qırızda 7, Xınalıqda 6, Şahbuzda 5, Kişçayda 4, Qusarda 3, Yardımlı Altıağac Naxçıvanda 2, Xaltan Qubada 1 cm olub. Qərb küləyi Tərtərdə 30, Daşkəsəndə 25, Naftalanda 24, Mingəçevirdə 23, Yardımlıda 19, Göyçay Şamaxıda 18, Bərdə Şəkidə 17, Bakıda və Abşeron yarımadasında, Biləcərdə 28, Məştağıda 26, Qum adasında 24, Bakı Zabratda 22, Pirallahıda 21 m/s-dək güclənib. Neftdaşları stansiyasının məlumatına əsasən dalğanın hündürlüyü 3.2 m çatıb. Havanın minimal temperaturu dağlıq rayonlarda 2-6 dərəcə şaxta, yüksək dağlıq rayonlarda 10-15 dərəcə şaxta olub.